YouTube kanalımıza abone olun. Lənkəran rayonunda 16 yaşlı gənc intihar edib. Yeni Avaz.com reportu istinadən xəbər verir ki, hadisə şəhərin Vurğun küçəsi 16 ünvanında gecə saatlarında baş verib. Belə ki, 2005-ci il təvəllüdlü Murad Qədirovlu Tahirov yaşadığı evin həyətində özünü asıb. Ailə üzvləri hadisədən səhərə yaxın xəbərdar olublar. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Meyit müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Lənkəran şəhər prokurorluğunda araşdırma aparılır.